Qərb bölgəsində əhalinin tibbi müayinəsi davam edir. Azərbaycan Respublikası əhalisinin tibbi müayinələrdən keçirilməsi barədə ölkə prezidenti İlham Əliyevin tapşırığına əsasən hər il olduğu kimi bu ildə fevralın 12-sindən may ayının 12-sinə dək keçiriləcək tibbi müayinə aksiyası digər bölgələrdə olduğu kimi Tovuz rayonunda da uğurla davam etdirilir. Rayon Mərkəzi Xəstəxanasının baş həkiminin müavini Səyyət Yusifov bildirib ki, aksiyanın keçirilməsinin əsas məqsəd vətəndaşlarda yaranmış xəstəliklərin erkən aşkar edilməsi və qarşısının alınması üçün ilkin tibbi yardımların, profilaktiki tədbirlərin görülməsidir. Bütün Respublikada olduğu kimi Tovuz Mərkəz Rayon Xəstəxanası da Tovuz rayonunda yaşayan əhalinin tibbi profilaktik müayinəsini həyata keçirməkdədir. Bu müayinələrin həyata keçirilməsi zamanı yerli icra hakimiyyəti orqanlarının böyük dəstəyi var bizlərə. Artıq bu günə qədər müayinələrimizin başlandığı tarixdən rayon əhalisinin 18 min nəfərə yaxın nəfəri biz müayinədən keçirmişik. 1700 nəfər şəxslərdə müxtəlif xəstəliklər aşkar edilmiş. Bu xəstəliklərin böyük hissəsi ambulator müalicəyə cəlb edilmiş. Hal-hazırda qədər 5 nəfər xəstəyə biz Bakı şəhərində ixtisaslaşmış tibb müəssisələrində ətraflı müayinə və müalicə olmaq üçün göndəriş vermişik. 12 nəfər Mərkəz Rayon Xəstəxanasının stasionar şöbəsində stasionar müalicəyə cəlb edilib və digər yerdə qalan xəstəlik aşkar edilmiş xəstələrə isə yerində ambulator müalicə təyin edilmişdir. Müayinədən keçən sakinlər onlar üçün yaradılan şəraitdən razıdırlar. Tibbi müayinədən keçirik, ailəmizlə bir yerdə, bizim xəstəxanada və poliklinikada bütün avadanlıqlarımız, laboratoriyalarımız, həkimlərimiz var. Hansı şöbədə, hansı orqanlarımızda narahatçılığımız varsa, o həkimlərə müraciət edirik, onlar bizi yoxlayır, çox sağ olsunlar. Fevral ayının 12-sindən etibarən Ağstafa rayon mərkəzi xəstəxanasında və kənd həkim məntəqələrində də tibbi müayinələr davam etdirilir. Bu günə dək 15458 rayon sakini tibbi müayinələrə cəlb edilib. Ağstafa rayonunda da əhalinin tibbi müayinəsinə başlanmışdı. Tibbi müayinə 12 fevral 2018-ci ildən 15 may 2018-ci ilə qədər davam etdiriləcəkdir. Müayinələr əsasən kəndlərdə, Ağstafa Mərkəz Rayon Xəstəxanasında, Konstitutiv Poliklinika Şöbəsində, Muğanlı Kənd Sahə Xəstəxanasında davam etdirilir. Əhalinin tibbi müayinəsi Şəmkir rayonunda da uğurla davam edir. Müayinə zamanı Şəmkir rayonunun Poliklinika Şöbəsində bu günə dək 5990 nəfər tibbi müayinələrə cəlb edilib, onlardan 595 nəfər xəstə aşkar edilib. Müayinə zamanı həmi əhali qrupu bölüşdürülmüşdür. Yəni, poliklinika şöbəsində aparılan müayinələr var, ev şəraitində aparılan müayinələr var, briqadalar təşkil olunub, yerlərdə aparılan müayinələr var. Hal-hazırda bu 10 gün müddətinə 5990 nəfər müayinədən keçirilib və 595 nəfər xəstə aşkar olunub. Aşkar olunan xəstələr təcili təxirə salınmaz yardım olanlar da var, kəskin xəstəliklər də var ki, biz onun təcili müalicəyə cəlb edirik. Bir 15 nəfər Bakı şəhərinə göndərmişik, çünki onların təxirə salınmaz yardıma ehtiyacı var. Elə bir vəziyyətdir ki, onları saxlamaq olmaz. Amma əsas müalicə rayon şəraitində aparılır. Qeyd edək ki, tibbi müayinələr may ayının 12-sinə dək davam etdiriləcək. Müayinə zamanı xəstəliyi aşkar edilmiş şəxslərin yerlərdə zərurət yarandığı hallarda isə Bakı şəhərində və bölgələrdə fəaliyyət göstərən ixtisaslaşdırılmış tibb müəssisələrində əlavə müayinə və müalicəyə cəlb olunaraq digər sağlamlaşdırıcı tədbirlər həyata keçiriləcək. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV.